altın götürəndə Lənkəran Telekom Lukasiya Qovşağının rəisi Cəmal Əkbərov 2013-cü ilin Azərbaycan Respublikasında informasiya və kommunikasiya texnologiyaları ilə elan edilməsinin qarşıda böyük vəzifələr qoyduğunu deyir. Onun sözlərinə görə ilin əvvəlindən artıq təşkilatı işlərə başlanılıb. Rayonun Belədi, Ləş, Bürcəli, Çıxəkəran, Ürgə, Xarxatan, Zövlə və yuxarı müvədi kətlərində internetin əhaliyə daha yaxın məsafadan ötürülməsini, daha sürətli, yəni 10 megabit saniyədən yuxarı sürətin əhaliyə çatdırılması məqsədi ilə yeni elektron ATS-lərin tikilməsi planlaşdırılıb. Müsahibimiz bildirdi ki, bu il Lənkəran şəhər ATS 5 və liman ATS-ləri yeni nəsil şəbəkəsinə qoşulacaq. 2013-cü ildə tədbirlər planına uyğun olaraq yeni tipli NGN şəbəkəsi, 3-cü nəsilli şəbəkəsi ilə əvəz olunması ilə bağlı tədbirlər görülür, təşkilatı işlər aparılır. Hal-hazırda şəhər və kənd üzrə internet istifadəçilərinin sayının 5148 abonent olduğunu deyən Cəmal Əkbərov bu rəqəmin günbəgün dəyişildiyini, qoşulmaların davam etdiyini vurguladı. Ümumi rayonu tələbatını götürəndə hardasa 45 binə yaxın Lənkəran rayonunun ümumi şəhərkən telefona tələbat vardır. Və hal-hazırda bunun bir 34 mini montaj olunub. 34 mindən yuxarı. Yəni, indən belə də hələ hardasa bir 8-9 minə yaxın əhalinin telefona tələbatı vardır. Üç kənddə Günəhir, Gəgiran və Biləsər kəndlərində fiberoptik kabel çəkilişinin başa çatmadığını deyən müsahibimiz, həmçinin ümumi qovşaq üzrə 34132 nömrənin olduğunu, bunlardan da 32206-sının artıq abonentlərin və təşkilatların istifadəsinə verildiyini bildirdi. Kabel çəkilməyən ərazilərdə isə əhali sidəmə rabitəsi ilə təmin edilib. Günay Əlizadə, Elviz Nəsirli, Xəbər Xətti.